Hacı Qabulda intihar hadisəsi baş verib. Hadisə rayonun Abdullabad kəndində qeydə alınıb. Kənd sakini 2006-cı il təvəllüdlü Əliyeva Jalə Zəfər qızının asılmış meydi aşkar edilib. Onun nişanlı olduğu qeyd edilir. Faktla bağlı Hacı Qabul rayon prokurorluğunda cinayət işi açılıb, araşdırma aparılır. Bakının Sabunçu rayonunda iki qonşunun davası bir qadının ağır xəsarətinə səbəb olub. Hadisə Balaxana qəsəbəsində qeydə alınıb. Sözü gedən qəsəbədə küçədə iki qonşu qadın əlbəyax olublar. Həmin vaxt onların qonşusu 1978-ci il təvəllüdlü Əliyeva Rübabə Teyyub qızı onları sakitləşdirmək istəyib. Tərəflər arasında davanın qarşısını almaq istəyən Rübabə Əliyeva boğaz nahiyəsindən bıçaqlanıb yaralı Sabunçu tibb mərkəzinə yerləşdirilib. Faktla bağlı araşdırma aparılır.